Anamın öldüyünü 4 il məndən gizlətdilər, amma onun öldüyünü əlbəttə ki, hiss edirdim. Çünki anam Türkiyədə müalicə aldığı vaxtlar onunla zəngləşirdi, xəbər tuturdum. Amma bu illər ərzində nə qədər anama zəng etsəm də, onun nömrəsinə zəng çatmırdı deyilirdi. Bu sözləri əməkdar artist xanım Qaparovanın qızı Gövhər verilişlərindən birində deyib. Mərhum aktrisanın qızı anası ilə bağlı xatirələrini dilə gətirib. Son 2 ildə anam tez-tez mənə "Səncə mən öləcəm?" sualını verirdi. Düzdür, onun ağrıları görürdüm amma yenə də Allah'a yalvarırdım ki anam sağ qalsın o dünyasını dəyişəndən sonra şəkilləri ilə danışırdım onun adına layiq olmağa çalışırdım dərslərimi yaxşı oxuyurdum, əla qiymətlər alırdım. Qafarov alın övladı anasının itkisilə barışa bilmədiyini və bu səbəbdən acı çəkdiyini vurğulayıb. Uşaqları anaları ilə görüb dərtdləşəndə, ailəsi ilə oturub söhbət edəndə mənə çox ağrı gəlir. Adicə sinif yoldaşlarım ailələri barədə danışanda çox üzülürəm, amma bildirmirəm, gözüm dolur. Sonra gəlib evdə tək-tənha ağlayıram. İstəmirəm nə xalan, nə də nənəm bunu görsün. Hətta onları da qoymuram ağlasınlar ki, birdən anamın ruhu üzülər. Amma özümə çox ağırdı. Qeyd edək ki, 2009-cu ildən bəri Süd vəzixəngidən əziyyət çəkən xanım Qəfərova 9 il əvvəl iyulun 11-ində dünyasını dəyişib.